Əlillik təyinatının dünya təcrübəsinə uyğunlaşdırılmış təkmil qiymətləndirilməsi ilə əlaqədar hazırlanmış əlilliyin müəyyən olunması meyarları ilə bağlı qaydalar 2022-ci ilin iyulun 1-i tarixindən etibarən tətbiq olunacaq. Yeni qaydalar aşağıdakılardır. Əlillik artıq 3 dərəcə üzrə məhdud çərçivədə deyil, orqanizmin funksiyalarının itirilməsi faizinin müəyyən edilməsi prinsipi əsasında həm də xəstəliyin ağırlıq dərəcəsi nəzərə alınmaqla təyin olunması nəzərdə tutulmuşdur. Yəni, birinci dərəcə, orqanizmin funksiyalarının 81-100% itirilməsi, ikinci dərəcə orqanizmin funksiyalarının 61-80% itirilməsi, üçüncü dərəcə orqanizmin funksiyalarının 31-60% itirilməsi, əlilliyin qiymətləndirilməsi şəxsin özünə qulluq, sərbəst hərəkət etmə, istiqamət seçmə, ünsiyyət davranışına nəzarət etmə, öyrənmə, əmək fəaliyyəti üzrə insanın həyat fəaliyyətinin 7 əsas kateqoriyasının məhdudlaşma dərəcəsi əsas götürülmə ilə aparılacaq. Sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlar ifadəsi, 18 yaşına dək əlilliyi müəyyən edilmiş şəxslər ifadəsi ilə əvəzlənir. 18 yaşına dək əlilliyi müəyyən edilmiş məktəbə qədər yaşda olan uşaqların təlim və tərbiyəsinin fərdi reabilitasiya proqramı nəzərə alınmaqla həyata keçirilməsi də nəzərdə tutulur. Xəstəlik, zədə və çatışmazlıqlar səbəbiylə yaranan və bu meyarların əlavəsinə uyğun olaraq insan orqanizminin funksiyalarının aşağıdakı itirilmə faizləri təyin edilir. İnsan orqanizminin xəstəlik, zədə və çatışmazlıqlar səbəbiylə yaranan bir neçə sabit pozuntusu olduğu halda, hər bir pozuntu ayrı-ayrılıqda kəmiyyət qiymətləndirmə sistemi vasitəsilə qiymətləndirilir və təzahür dərəcəsi müəyyənləşdirilir. İlk növbədə faiz ifadəsi ilə orqanizmin bu və ya digər funksiya pozuntusunun ən yüksək olanı, sonra isə mövcud digər bütün funksiya pozuntularının qeyd edilmiş pozuntuya təsiri müəyyənləşdirilir. Peşə xəstəliyi və istehsalat zədəsi təsirin olduğu təqdirdə insan orqanizminin funksiyalarının itirilməsinin yekun göstəricisi ən yüksək pozuntunun göstəricisindən 10%-dən artıq olmamaqla təyin edilir. İnsan orqanizminin funksiyalarının 10-30% itirilməsi hallarında əlillik təyinatı aparılmır. Yalnız əlillik səbəbi peşə xəstəliyi və istehsalat zədəsi olduğu hallarda peşə əmək qabiliyyətinin itirilməsi faizi qiymətləndirilir. Bir neçə əlillik səbəbi və insan orqanizminin funksiyalarının itirilməsi faizi müəyyənləşdirildiyi təqdirdə ən yüksək sosial təminat hüquqları yaradan əlillik səbəbi və insan orqanizminin funksiyalarının itirilməsi faizi təyin edilir. Qeyd edək ki, Nazirlər Kabineti əlilliyin müəyyən olunması meyarlarını təsdiqlədikdən sonra əlilliyin və sağlamlıq imkanlarının məhdudluğunun müəyyən olunması meyarlarına dair əsasnamənin təsdiq edilməsi barədə Nazirlər Kabinetinin 2015-ci il 30 dekabr tarixli 413 nömrəli qərarı ləğv ediləcək. Qeyd edək ki, yeni əsasnamə əvvəlcədən müddətsiz əlillik dərəcələri müəyyən edilmiş şəxslərə şamil olunmayacaq. Yəni, müddətsiz əlilliklərin yenidən qiymətləndirilməsi zərurəti yaranmırsa, bu əsasnamə onlara şamil olunmur.